Gündəmizdə duran bir neçə mühüm məsələlər var ki, onların üzərindən keçmək, bəzilərinin isə üzərində xüsusilə dayanmaq lazımdır. Azərbaycanın Cənubi Qafqazda artan nüfuzu və lider dövlət olması bu minvalla Paşinyanın Zəngəzur dəhlizi ilə bağlı tərəddüdü, həmçinin də sülh müqaviləsi ilə bağlı olan təşvişi, Cənab Prezidentimiz İlham Əliyevin Misir səfəri və oradan verdiyi önəmli mesajlar haqqında danışacaq. Mövzumuz geniş, vaxtımız isə var. Yaxın eləşin. Səs siyasi analitika verilişinə baxırsınız. Danışır Azərbaycanın səsi. Salam. Prezident İlham Əliyev Azərbaycanın geopolitik təsir imkanlarını daha geniş beynəlxalq areala yaymaq niyyətində, istiqamətində prinsipial addımlar atmağa başlayıb. Rəsmi Bakı Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsindən sonra ölkəni yeni geopolitik mərhələyə keçirməyə hazırlaşır. İnkişaf perspektivlərini ön plana çıxarır. Azərbaycan beynəlxalq məkanda öz təsir gücünü artırmaqda davam edir. Cənubi Qafqazda şəriksiz lider və geopolitik iradə mərkəzi olan Azərbaycan üçün daha geniş arealda manevr imkanları qazanılması böyük əhəmiyyət daşıyır. Və rəsmi Bakı Azərbaycanın beynəlxalq məkanda əsas geopolitik oyuncuya çevrilməsi üçün çox dəqiq hesablanmış siyasi diplomatik addımlar atmaqdadır. Onu da qeyd eləmək lazımdır ki, Azərbaycanın dünyada cərəyan edən proseslərdə rolunun artdığı artıq beynəlxalq iradə mərkəzləri tərəfindən etiraf edilməyə başlayıb. Xüsusilə də ABŞ və Avropa Birliyi indi Azərbaycanın dünyada güclənən siyasi mövqeyləri ilə hesablaşmaq məcburiyyətində qalıblar və bunu artıq gizlətmək mümkün olmadığını da anlayırlar. Onu da qeyd eləmək lazımdır ki, Azərbaycanın yerləşdiyi coğrafi mövqe, hərbi, siyasi və iqtisadi potensialı rəsmi Bakının beynəlxalq məkanda manevr imkanlarını maksimum səviyyədə artırır. Hər halda Avropa və Asiya arasında vazgeçilməz iqtisadi, ticari və nəqliyyat kommunikasiya marşrutu məhz Azərbaycanın nəzarəti altındadır. Bu faktor Azərbaycana həm fantastik maliyyə gəlirləri, həm də beynəlxalq məkanda geopolitik təsir potensialı qazandırır. Xüsusilə də Azərbaycanın şimal-şərq ölkələri üçün yalnız Avropaya deyil, həm də Afrikaya doğru açılan əsas pəncərə olması rəsmi Bakının qlobal güc mərkəzi rolunda iddialı duruma gətirib. Ona görə də rəsmi Bakının indi artıq Cənubi Qafqaz sərhədlərini aşaraq öz təsir potensialını yaxın şərqə də yaymağa çalışması Azərbaycanın maraqları baxımından çox böyük əhəmiyyət daşıyır və yaxın şərqdə tərəfdaşlıq üçün seçilmiş ölkələr də rəsmi Bakının Azərbaycanı qlobal oyuncuya çevirmək niyyətinin ciddi olduğunu birbaşa bir üzə verir. Maraqlıdır ki, rəsmi Bakının yaxın şərqdə maraq göstərdiyi önəmli ölkələrin sırasına Misir də daxildir. Belə ki, Misir həm regionda aparıcı ölkələrdən biridir. Eyni zamanda isə rəsmi Qahirənin ABŞ və Fransa ilə xüsusi münasibətləri var. Elə ona görə də Ermənistan, ərəb dünyasında böyük nüfuza malik olan Misirlə özəl münasibətlər qurmağa can atırdı. ABŞ və Fransa isə bu məsələdə Ermənistana dolayısı dəstək verməyə həmişə çalışıb. Təbii ki, Ermənistanın ərəb dünyasında tərəfdaşlıq münasibətləri qurması asan məsələ deyil. Çünki Ermənistan iqtisadi, ticari anlamda cəlb edici ölkə deyil. Rəsmi İrəvan xarici ölkələrlə münasibətlərini daha çox Ermənistana yardımların alınması niyyəti üzərindən qurur. Əvəzində isə qarşı tərəfə demək olar ki, heç nə təklif edə bilmir və müasir dünyada davamlı olaraq başqalarının hesabına yaşamaq artıq mümkün deyil. Ona görə də Misir üçün Cənubi Qafqazda Azərbaycanla iqtisadi, ticari tərəfdaşlıq daha cəlb edicidir. Çünki bundan hər iki tərəfi maliyyə, iqtisadi cəhətdən faydalanmaq imkanı var. Prezident İlham Əliyev Misirə səfəri bu baxımdan hər iki ölkənin gözləntilərinə uyğun nəticələrə yol açmış oldu. Və bir çox sahələr üzrə Azərbaycan-Misir əlaqələrinin yenidən genişləndirilməsinə təminat verən mühüm saziş işlər imzalandı.
Prezident İlham Əliyev vurğuladı ki, Misir-Azərbaycan əlaqələri inkişaf edir, iki ölkə arasında siyasi diyaloq müntəzəm xarakter daşıyır. Eyni zamanda Azərbaycan və Misirin mövqeyləri də beynəlxalq məsələlərdə üst-üstə düşür. İki ölkə arasında beynəlxalq təşkilatlarda, o cümlədən də BMT-də, Qoşulmama Təşkilatı, İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində fəal əməkdaşlıq mövcuddur. Azərbaycan lideri Misirə səfəri çərçivəsində Cənubi Qafqazda mövcud olan yeni situasiya ilə bağlı önəmli mesajlar verdi. Prezidentimiz Cənab İlham Əliyev bildirdi ki, Azərbaycan və Ermənistan öz dövlət sərhədlərini müəyyənləşdirmək istiqamətində müəyyən uğurlara nail olublar. Demək olar ki, 12,7 kilometr dövlət sərhəddi artıq razılaşdırılıb. Prezident İlham Əliyev ötən ilin sentyabr ayında Azərbaycanın öz dövlət suverenliyini və ərazi bütövlüyünü tam bərpa etdiyini də xüsusi olaraq vurğuladı. Azərbaycan lideri hesab edir ki, bu Ermənistan ilə münasibətlərin normallaşdırılması prosesində önəmli amil olacaq və indi atəşkəsin hökm sürdüyü Cənubi Qafqazda region ölkələrinin inkişaf perspektivləri üçün münbit şərait mövcuddur. Eyni zamanda Prezident İlham Əliyev Azərbaycanın malik olduğu iqtisadi, ticari və nəqliyyat kommunikasiya imkanlarına da xüsusi diqqəti yönəldib. Azərbaycan lideri vurğuladı ki, həm şərqlər, həm də şimal-cənub nəqliyyat dəhlizləri məhz ölkəmizin ərazilərindən keçir. Azərbaycan ərazisində bütün infrastruktur yaradılıb və nəqliyyat logistika sahəsində əməkdaşlıq üçün çox geniş imkanlar mövcuddur. Təbii ki, Azərbaycan Prezidentinin Cənubi Qafqaz və Azərbaycan haqqında gündəmə gətirdiyi faktorlar yalnız Avropa və Asiya ölkələri deyil, həm də yaxın şərq dövlətləri üçün də cəlb edicidir. Çünki həm Misir, həm də digər yaxın şərq ölkələri Azərbaycan üzərindən keçən marşrutlar sayəsində Asiya və Rusiya məkanına çıxmaq imkanı, şansı qazana bilərlər. Yəni bir sözlə, Azərbaycan yaxın şərq ölkələri üçün Asiya qitəsinə açılan yeni önəmli iqtisadi, ticari pəncərə rolunu oynaya bilər. Və bu istiqamətdə kifayət qədər ciddi problemlərlə üzləşən yaxın şərq ölkələri üçün Azərbaycanın açdığı bu pəncərə indi daha böyük əhəmiyyət daşıyır. Göründüyü kimi, Prezidentimiz Cənab İlham Əliyev Azərbaycanın geopolitik təsir imkanlarını daha geniş beynəlxalq areala yaymaq istiqamətində önəmli addımlar atmağa başlayıb artıq. Bütün bunlar onu göstərir ki, rəsmi Bakı Azərbaycanın potensialını tam dəqiqliyi ilə dəyərləndirir. Azərbaycanın ərazi bütövlüyünü bərpa edilməsindən sonra yeni geopolitik mərhələyə keçməyə hazırlaşır və bu, Azərbaycanın qarşısında geniş inkişaf perspektivləri olduğunu göstərir. Paşinyan hakimiyyəti yalnız yekun sülh sazişi məsələsində deyil, eyni zamanda Zəngəzur dəhlizi mövzusunda ağır seyid nota düşüb. Rəsmi İrəvan Ermənistanın blokadadan çıxarılıb inkişaf mərhələsinə keçid etmək şansı kimi gördüyü bu layihədə indi olduqca maraqlıdır. Ermənistan taleyi yüklü mərhələyə qədəm qoyub. İndi süni yaradılmış erməni dövləti öz mövcudluğunu təmin etmək məcburiyyətində qalıb. Rəsmi İrəvanın vaxt qazanmağa yönəlik siyasi manipulyasiyaları Ermənistanı olduqca dəyərli zaman itkisinə məruz qalıb. Bəli. Halbuki, Paşinyan hakimiyyəti Azərbaycanla yekun sülh sazişini vaxtında imzalanmış olsaydı, onda həqiqətən də zaman qazanmış olacaqdı və nəticədə Ermənistan indi üzləşdiyi bu geopolitik kollapsdan uzaq qalacaqdı. Onu da qeyd eləmək lazımdır ki, erməni düşüncə tərzi formalaşdıran revanizm Paşinyan hakimiyyətinə də mövcud geopolitik reallıqları qəbul etməyə əngəl törədir. Rəsmi Bakı Ermənistana beynəlxalq hüquq normaları çərçivəsində cəmisi 5 prinsipdən ibarət yekun sülh sazişi məzmunu təkliflərini göndərmişdi. Paşinyan hakimiyyəti isə onlara praqmatik yanaşmaq əvəzinə Ermənistanın yaxın gələcəkdə revanş imkanı qazana biləcəyi ilə bağlı məntiqsiz xəyallara
təslim oldu. Rəsmi İrəvan ilk növbədə ABŞ və Qərbin Azərbaycana təzyiq göstərərək erməni narrativlərindən ön plana keçirməsini təmin edə biləcəyinə inandı və ümid bəslədi. Təəssüf ki, bu ümidlər heç də doğru olmadı. Ancaq baş nazir Nikol Paşinyan və onun yaxın ətrafı anlayır ki, ABŞ və Qərbin Azərbaycana təzyiq imkanları və mexanizmləri qətiyyən mövcud deyil. Üstəlik də ABŞ-ın həm də Avropa Birliyinin, hətta dünyanın ən ermənipərəst dövləti olan Fransanın belə Cənubi Qafqaz maraqları Azərbaycandan asılı vəziyyətə düşüb. Yəni, Ermənistanın beynəlxalq himayədarları Azərbaycanla münasibətlərinə yenidən baxmaq məcburiyyətində qalıblar. Rəsmi Bakı ilə anlaşmaq məcburiyyəti onları içdən çəkir. Və bu prosesdən ziyanla çıxan tərəf rolundasa yalnız Ermənistan qaldı. Maraqlıdır, Ermənistanın sülh prosesindən yayınmasının itkiləri bərpa edilməyəcək səviyyədə böyükdür. Çünki Ermənistan bu müddət ərzində daha da zəifləyib. Üstəlik, həm də öz beynəlxalq himayədarları tərəfindən taleyin ümidinə buraxılmaq təhlükəsi ilə üzləşib. Belə Ermənistanda baş verən hadisələr də bunun nəticəsidir. Yəni, bundan sonra rəsmi İrəvanın əvvəlki şərtlər daxilində yekun sülh sazişinin imzalanmasına nail olması və qətiyyən real deyil. İndi Paşinyan hakimiyyəti Azərbaycanın bütün tələblərini ən qısa zamanda icra etməyə məcbur olub. Halbuki, indi yekun sülh sazişi Ermənistana hava su kimi lazımdır. Hər halda rəsmi İrəvan həmin sənədləri imzalamadığı müddət ərzində Ermənistanın blokada şəraitində qalacağını anlayır. Eyni zamanda da Ermənistanın Azərbaycan tərəfindən reallaşdırılan regional iqtisadi ticari layihələrə qatılmaq şansı qazanmayacağı da inkar edilməz reallıqdır və bu baxımdan rəsmi İrəvan son vaxtlar maksimum səviyyədə yekun sülh sazişinə can atması qətiyyən təəccüblü deyil. Məsələ ondadır ki, rəsmi İrəvan ABŞ və Qərbin təlimatları ilə sülh sazişindən uzaqlaşdırılmasaydı, Ermənistan indi həm Azərbaycanla, həm də Türkiyə ilə iqtisadi ticari əməkdaşlıq şansı qazanmış olacaqdı. Ermənistanın bəzi regional iqtisadi layihələrdə iştirakı üçün müəyyən imkanlar açılacaqdır və nəticə etibarilə Ermənistan həm blokadadan çıxacaq, həm də dünyaya açılmaq şansına sahiblənəcəkdir. Həmçinin də inkişaf perspektivlərini planlaşdırmaq imkanları qazanacaqdır. Ancaq artıq bu mümkün deyil, çünki rəsmi İrəvan Ermənistan üçün dəyərli olan zamanı boşuna xərcləyib, arxada buraxıb. Ona görə də Paşinyan hakimiyyəti bundan sonra daha operativ davranmalıdır. Xüsusilə də rəsmi İrəvan Zəngəzur dəhlizinin Ermənistan üçün yeganə xilas layihəsi olduğunu da anlamalıdır. Əks halda bu layihədə iştirak şansını da əldən vermiş olacaq. Hər halda Avropa və Asiya qitələri arasında iqtisadi ticari marşrutun açılmasında maraqlı olan dövlətlər Ermənistanın nə vaxt qərar verəcəyini gözləməklə zaman itirməyə qətiyyən maraqlı və həvəsli deyirlər. Eyni zamanda rəsmi Bakı bu perspektivli layihəni Ermənistanın kaprizlərinin girovuna çevirmək niyyətindən çox-çox uzaqdır və artıq bu marşrutun İran ərazisindən keçirilməsi istiqamətində kifayət qədər ciddi addımlar atılmağa başlayıb. Elə ona görə də, məhz buna görə Ermənistanın yenə də növbəti regional nəqliyyat, kommunikasiya və iqtisadi ticari layihələrdən kənarda qalma ehtimalı olduqca ciddidir. Artıq məlumdur ki, ABŞ və Qərbin bu marşrut üçün İran variantına qarşı müqaviməti iflasa uğramaq üzrədir. Yəni, rəsmi İrəvan dərhal qərar verməlidir. Əks halda Avropaya, Asiyaya marşrutların küllü miqdarda gəlir əldə etmək əvəzinə onu sadəcə kənardan müşahidə etməklə kifayətlənməli olacaq. Maraqlıdır ki, Ermənistan cəmiyyətdə Zəngəzur dəhlizi qarşısında əsas əngəlin məhz kilsə qiyamı olduğu barədə iddialar mövcuddur. Həmin iddialara görə Paşinyan hakimiyyəti bildirir ki, Zəngəzur dəhlizinin 10 noyabr üç tərəfli anlaşmasının şərtləri daxilində açılmasına hətta qeyri-rəsmi razılıq da veribmiş. Ancaq kilsə qiyamı bu layihənin icrasına başlanmasını əngəlləyir və hər halda nisbətən
ləngiməsinə səbəb olub və baş nazir Nikol Paşinyanın siyasi diplomatik kanallarla rəsmi Bakıdan Zəngəzur dəhlizi məsələsində bir qədər səbirli olmasını xahiş etdiyi barədə müəyyən məlumatlar mövcuddur. Belə anlayırlar ki, rəsmi İrəvan yalnız yekun sülh sazişi məsələsində deyil, həm də Zəngəzur dəhlizi mövzusunda da seyit nota düşüb. Paşinyan hakimiyyəti Ermənistanın blokadadan çıxarılıb inkişaf mərhələsinə keçid etmək şansı kimi gördüyü Zəngəzur dəhlizinin açılmasında olduqca maraqlıdır. Ona görə də yaxın bir neçə ay ərzində kilsə qiyamı yatırdılacaq, bu layihə üzərində rəsmi Bakı ilə anlaşa biləcəyinə ümid bəsləyir. Və bu baxımdan Paşinyan hakimiyyətinin erməni üçlüyünün kilsə qiyamını radikal addımlarla yatırtmağa hazırlaşdığı bildirilir. Həm də nə olur olsun. Paşinyan hakimiyyəti son vaxtlar israrla can atdığı həmin o sülh sazişinin doğrudan da ən qısa zamanda imzalanmasını istəyirsə, onda dərhal siyasi qərar verməyə cəsarət göstərməlidir. Əks halda, Ermənistan konstitusiyasındakı düşmənçilik müddəaları yekun sülh sazişi qarşısında əsas əngəl kimi qalacaq və bu ölkəni daha böyük fəlakətlərə sürükləməkdə davam edəcək. Cənubi Qafqazda yekun sülh sazişi ətrafında siyasi manipulyasiyalar hələ də davam edir. Hazırda bu sənədin imzalanması üçün regionda olduqca münbit şərait mövcuddur. Hər halda ilk dəfə yekun sülh sazişi üçün uğurlu mühitin yarandığı açıq-aşkar müşahidə olunur və regional sülh üçün bu situasiyaların yaratdığı şansdan istifadə etmək olduqca vacibdir. Ancaq buna baxmayaraq, sülh prosesinin qarşısında olan ənənəvi əngəllərdən tamamilə qurtulmaq lazımdır. Və bu barədə danışmaq da bir qədər tezdir. Halbuki, rəsmi İrəvan siyasi iradə nümayiş etdirməyə cəsarət göstərsə, mövcud əngəllərin hamısı ardıcıl şəkildə aşmaq olar və tamamilə bu mümkündür. Hər halda, Paşinyan hakimiyyəti Azərbaycanla yekun sülh sazişinin imzalanmasına pozitiv yanaşdığını hər imkanda qabarıq şəkildə vurğulamağa çalışır. Məsələ ondadır ki, Ermənistanın Xarici İşlər Nazirliyi rəsmi İrəvanın yekun sülh sazişinin mətninin razılaşdırılması və imzalanması üçün intensiv çalışmağa hazır olduğunu bəyan edib. Üstəlik, Ermənistan Xarici İşlər Nazirliyi bu sənədin yaxın bir ay ərzində imzalanmasının mümkün olduğunu dönə-dönə vurğulayıb. Və bu ilk baxışdan Nikol Paşinyan hakimiyyətinin sülh prosesində konstruktiv mövqeydən yanaşmağa meyilli olması barədə görüntülər yaradır. Halbuki, Ermənistan Xarici İşlər Nazirliyinin bu barədə bəyanatını daha diqqətlə təhlil etdiyi də, əslində, reallığın tamamilə fərqli olduğu da açıq-aşkar nəzərə çarpır. Çünki həmin bəyanatda həm Azərbaycanın Ermənistan konstitusiyasına, həm də Ermənistanın Azərbaycan konstitusiyasına müəyyən qarşılıqlı iradların olduğu vurğulanır və nə qədər qəribə olsa da Ermənistanın Azərbaycan konstitusiyasına iradları nədənsə konkretləşdirilmir. Məsələnin ən müəmmalı tərəfi də məhz bu məqamdadır. Çünki əslində Ermənistanın Azərbaycan konstitusiyasına irad bildirmək üçün heç bir siyasi hüquqi səbəbi mövcud deyil. Azərbaycan Konstitusiyası beynəlxalq hüquq normalarının bütün tələblərinə uyğun şəkildə qəbul olunub. Yalnız Azərbaycan dövlətinin və vətəndaşlarının maraqlarını ifadə edir. Ən əsası isə Azərbaycan Konstitusiyasında heç bir başqa dövlətə, o cümlədən də sərhəd qoşunlarına qarşı ərazi iddiaları qətiyyən yer almır. Belə olduğu təqdirdə Ermənistanın müəmmalı və naməlum iradları barədə mövzu tamamilə absurddur və bu erməni düşüncə tərzinin hələ də məntiqdən çox-çox uzaq kriteriyalarla işlədiyi göstərilir. Ancaq Azərbaycanın Ermənistan konstitusiyasına iradları haqlı və konkret xarakter daşıyır. Belə ki, Ermənistan konstitusiyasında Azərbaycana və Türkiyəyə qarşı birbaşa ərazi iddiaları irəli sürən müddəalar yer alır. Bu, həm beynəlxalq hüquq normalarına, həm də dövlətlər arası münasibətlərin
prinsiplərinə ziddir və deməli, rəsmi İrəvan siyasi manipulyasiyaları bir kənara buraxıb, birbaşa Ermənistan konstitusiyasını beynəlxalq hüquq normalarına uyğunlaşdırmaq barədə düşünməlidir. Əks halda bundan ən çox ziyan çəkən tərəf elə yalnız Ermənistan olacaq.